Ermənistanın baş naziri Paşinyan küçədən hakimiyyətə gələn naşı siyasətçidir və beynəlxalq miqyasda onu formalaşmış peşəkar siyasətçi kimi qəbul etmirlər. Hətta ona ünvanlanan suallar qarşısında çox vaxt aciz duruma düşür. Bunu Səs TV açıqlamasında Səs Media qrupunun rəhbəri siyasi ekspert Bəhruz Quliyev Ermənistanın baş naziri Nikol Paşinyanın BBC telekanalında yayımlanan Hard Talk verilişinin qonağı olarkən düşdüyü rəzil durumdan bəhs edərkən deyib. Siyasi ekspertin sözlərinə görə məhz bu qeyri peşəkarlığın naşılığın nəticəsidir ki, hazırda Ermənistanda antidemokratik vəziyyət hökm sürür. Mən ümumiyyətlə qeyd edeyim ki, Paşinyan özü formalaşmamış naşı siyasətçidir. Onun siyasətə gəlişinə baxın və onun ümumiyyətlə həyatına, həyat tarixəsinə baxın da biz görürük ki, Paşinyan küçədən hakimiyyətə gəlmiş bir naşı adamdır, naşı siyasətçidir və buna deyim ki, formalaşmış siyasətçi kimi baxmaq mümkün deyil. Məhz onun nəticəsidir ki, həm Ermənistanda antidemokratik mühit bugün hökm sürür, hansı ki o demokratiya adı ilə hakimiyyətə gəlmişdi. Bugün isə orada hökm sürən o antidemokratik mühitə baxdıqda artıq insanlar Paşinyan rejimindən bezib. Bax, onun nəticəsidir ki, bütün suallar qarşısında Paşinyan aciz duruma düşür. BBC-də də elə növbəti açıqlama müsahibəsinin özündə də verilən suallar birbaşa Paşinyanın cılız siyasətçi olduğunun göstəricisi kimin açıq göründü. Məsələn, Tovuz hadisələrinə o yayındı, ondan bağlı verilən o hərbi təxribat sualına sualdan yayındı və qeyd elədi ki, Ermənistan yox, Azərbaycan tərəf bu təxribatı törədib. Hansı ki, bütün dünya ictimaiyyəti gördü ki, məhz Tovuzda Azərbaycan-Ermənistan sərhədində Ermənistan təxribata başlayarkən onun özünün planları var idi. Həm beynəlxalq ictimaiyyəti deməli təxribat vasitəsi ilə diqqətini sərhəddə cəlb eləmək istəyirdi. Eyni zamanda müxtəlif beynəlxalq təşkilatların ona kömək duracağını fikri onda formalaşmışdı. Məhz bu, o yüzdən o Azərbaycan-Ermənistan sərhəddində, Tovuzda o təxribatı törətdi. Sözsüz ki, özü etiraf eləmir, özü müsahibədə etiraf eləmir və qeyd edir ki, Azərbaycan tərəf eləyib. Amma bütün beynəlxalq ictimaiyyət gördü ki, təxribat və təxribat nəticəsində sadə insanlara tuşlanmış erməni silahı, erməni ağır artilleriyası. Onun nəticəsidir ki, elə 76 yaşında yaşlı bir axsaqqal dünyasını dəyişdi. Eyni zamanda bu hələ lap əvvəllərə gedib çıxdıqda müxtəlif dövrlərdə Ermənistan tərəfdən təxribat zamanı sadə insanlar, sadə vətəndaşların ölüm halları kifayət qədərdir, yəni yüzlərləndir. Ona görə də məhz bunu Azərbaycanın üzərinə deyil, bunu Ermənistan etiraf edib özünün təxribatı kimin dəyərləndirməlidir ki, həqiqət görünür, həqiqət bilinir və erməni, sadə erməni vətəndaşları da, beynəlxalq ictimaiyyət də, eyni zamanda azərbaycanlılar da çox gözəl bilir ki, bu erməninin növbəti hərbi təxribatı idi. Bəhruz Quliyev onu da diqqətə çatdırıb ki, Paşinyan Dağlıq Qarabağa səfər edərkən Qarabağın Ermənistan ərazisi olduğunu iddia edib. Bu isə acı gülüş yaradır və hər hansı beynəlxalq hüquq normalarına sığmayan bir addımdır. Müxtəlif dövrlərdə Paşinyan Dağlıq Qarabağa səfər edərkən Dağlıq Qarabağın Azərbaycan ərazisi deyil, Ermənistan ərazisi olduğu ilə bağlı axmaq deyərdim ki, çıxışlar eləyib. Onun nəticəsidir ki, hətta Arsaq adlandırıbdır Dağlıq Qarabağı. Bu isə yenə deyirəm acı gülüş və heç bir beynəlxalq hüquq normalarına sığmayan bir addımdır və hətta bu cür çıxışlar Dağlıq Qarabağ probleminin həlli məsələsini qəlizləşdirir, çətinləşdirir. Və onun nəticəsidir ki, bugün Ermənistan bu tutduğu bu yolla, yəni danışıqlar prosesində tutduğu bu cür anormal bu yolla status-quo-nun saxlanmasını istəyir və mən deyərdim ki, hələ də ATƏT-in Minsk qrupunun həmsədrlərinin fəaliyyəti nəticəsində, dırnaqarası fəaliyyəti nəticəsində hələ də o öz istəyinə nail ola bilir. Etiraf eləyək ki, bütün beynəlxalq təşkilatlar Dağlıq Qarabağın Azərbaycan ərazisi olduğunu bildirirlər və hətta BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi 94-cü ildə
qəbul olunub, amma hələ də icra olunmur. Məsələn, elə bu deməli müsahibənin özündə də BBC-nin bu növbəti BBC-yə verdiyi müsahibəsində də Paşinyanın özü bu sualdan yayınıb. Niyə məhz hələ də BMT-nin 4 qətnaməsi icra olunmur? Yəni qeyd şərtsiz Ermənistan torpaqları boşaltmalıdır sualından yayınıb və başqa-başqa şeylər danışıb. Hətta Azərbaycanı ittiham eləyib ki, Azərbaycan etnik təmizləmə siyasəti həyata keçirir. Hansı ki, Ermənistan monoetnik dövlətdir və Ermənistanın apardığı siyasət sırf işğalçılıq siyasətidir, sırf etnik təmizləmə siyasətidir və onun nəticəsində Azərbaycanın Dağlıq Qarabağ kimi ərazisi və onun ətrafında olan rayonları bugün Ermənistanın tapdağındadır, Ermənistanın işğal altındadır. Paşinyan da daxil olmaqla Ermənistanın bugünə qədərki rəhbərliyinin hamısının siyasətinin ana xəttinin işğalçılıq olduğunu söyləyən siyasi ekspert deyib ki, onların əsas məqsədi böyük Ermənistan xülyasıdır. Mən belə düşünürəm ki, Ermənistan rəhbərliyinin kim olmasından asılı olmayaraq, özünün o deyərdi ki, davamçısı olaraq elə Sarkisyan, ondan qabaqcı və ondan sonraki bugünkü Paşinyan, onların siyasəti eynidir. İşğalçılıq siyasətidir, böyük Ermənistan yaratmaq xülyasıdır, planıdır və bugün hələ uzun illər bundan öncə də bu plan üzrə onlar hərəkət ediblər. Onun nəticəsidir ki, bir tərəfdən Türkiyə torpaqlarına iddia olunubdur Ermənistan tərəfdən, digər tərəfdən İran torpaqlarına, Gürcüstan torpaqlarına iddia olub və acı nəticə isə göz qabağındadır. Dağlıq Qarabağ işğal olunub və onun ərazisində olan Dağlıq Qarabağ və əlavə ətraf rayonlar bugün Ermənistan tərəfdən işğal olunub. Yəni, bu böyük Ermənistan yaratmaq xülyası ilə bunlar yaşayırlar. Onlar heç vaxt etiraf eləməzlər ki, onlar işğalçı dövlətdir, onlar kimisə torpağını işğal eləyib. Onların əsas məqsədi odur ki, dünya istimaiyyətinə çatdırsın ki, onlar haqlıdırlar və onların o acı yalanları, onların o özlərinin erməni xüsusiyyəti müxtəlif dövrlərdə özünü tam çılpaqlığı ilə ortaya qoyub. Bax, bu müsahibənin özündə də Paşinyana verilən, ünvanlanan sualların hər biri deyərdim ki, yalnız Paşinyanın aciz duruma salınmasına xidmət edir və göz qabağındadır ki, sualların heç biri deyərdim ki, tam şəkildə cavablandırılmayıb. Ona görə ki, bunun cavabı yoxdur. Bunun yalnız bir cavabı var ki, torpaqlar qeyd-şərtsiz boşaldılmalıdır, Azərbaycan öz ərazisinə sahib çıxmalıdır. Və bütün beynəlxalq hüquq normaları da bizim Azərbaycanın tərəfindədir, bütün beynəlxalq təşkilatlar da, Avropa Birliyi də, BMT də, yəni hər biri Dağlıq Qarabağın Azərbaycan ərazisi olduğunu təsdiqləyir və Ermənistanın yalnız bir yolu var ki, bugünkü siyasətindən əl çəkməlidir və Ermənistanda vəziyyəti düzətmək üçün, sadə Ermənistanın güzəranını yaxşılaşdırmaq üçün öz işğalçılıq siyasətindən əl çəkib, düzgün mövqeyi seçib, masa ətrafında sülh tərəfdarı kimin oturmağı bacarmalıdır. Amma çox təəssüflər olsun ki, bugün Paşinyan nə sülhdən söhbət eləmir, nə də ki, onun o verdiyi bəyanatlar, Dağlıq Qarabağ Ermənistandır bəyanatları, hətta bütün danışıqlar prosesinin artıq müharibə ab havasına tərəf yönəldir. Yəni, artıq sülh danışıqları yox. Buradan deyərdim ki, Qafqazdan artıq müharibə iyi, müharibə qoxusu gəlir. Kəmalə Təyyarqızı, Orxan Elxanlı, Cabir Məmmədov, Səs TV.